Dövr çox dəhşətlidir, çox. O dəhşətli qətlin video görüntüləri var, şahidi var. Birinin üzünü gülməyə qoymayın, dərhal hərəniz birinə ox atın. İndi deyəcəksiniz ki, Rəfinin qoca kişilər kimi deyilir. Neçə vaxtı fikirləşirəm, bizim 4 ildir gedən bu veriliş əməlli başlı tarixdir. İllər sonra köhnə gündəmi varaqlamaq üçün virtual xatirə dəftərdir. Təəssüf ki, yaxşı xəbərlərin yanında pis xəbərlər də az deyil. Onların ən dəhşətlərindən biri də Əhmədin öz ailəsini qətlə etdirməsi idi. Yəqin ki, yadınızdadır, atasını, anasını, qardaşını, bacısını, bacısının uşağını qətlə etdirən manyak. Niyə manyak deyirəm? Çünki ilkin ekspertizada psixoloji məsələləri ortaya çıxmışdı. Bir də onun xalası ortaya çıxıb. Deyir ki, mən onun hüquqi varisiyəm və o qətli tək törətməyib. O dəhşətli qətlin video görüntüləri var, şahidi var. Qaldı varis məsələsində bu adamı pulu ilə vəkil tapa bilmirdilər. Bacını və bacının bütün ailəsini öldürən şəxsə niyə varis durmaq istəyirsən? Mən demirəm sizdir. Məhkəmə başlayan kimi gedən bu söhbətlərin səbəbi nə ola bilər? Dövr çox dəhşətlidir, çox. İndi deyəcəksiniz ki, Rəfinin qoca kişilər kimi deyilir. Dövrə dəhşətdir deməyə minlərlə səbəbim var. Samux rayonunda məktəb direktorunu niyə işdən çıxardıblar desəm, siz də şok olacaqsınız. Son zəngdən kriminal dünyanı ehtiva edən mahnı səsləndiriblər. Direktor da qoşulub şagirdlərə başlayıb rəqs eləməyə. Düzdür, əslində bu oynayanların iki səbəbi var. Birincisi, mahnı çox ritmikdir, sümüyə düşür. İkincisi də mahnıda Gəncə və Gəncəlilərə olan ifadə onlara xoş təsir edir. Bir dəqiqə, bu hadisə Gəncədə baş verməyib axı. Çox yaxın olsalar da, Samux ayrı yerdə, Gəncə ayrı yer. Bunun paralelində də Ağsafada təhsil şöbəsinin binası çökür. Ümid edirəm ki, son zəngdə olan uşaqlar instituta qəbul olacaq. Oxumaqdan, təhsil almaqdan gözəl nə var? Bu xanıma baxın, hətta öz toyunda da oxuyur. İndi gəlib ağız əyəcəklər ki, heç yeridir. Bəylə gəlin toyda PUBG oynayanda hamımız əl çalırdı ki, kreativdirlər. Bəllidir ki, maraqlı bir xatirə olsun deyə ediblər də bunu. Birinin üzünü gülməyə qoymayın, dərhal hərəniz birinə ox atın. Eynən bu qadın kimi görürəm sizi. Durduq yerə daşı götürür, maşının şüşəsinə vurub gedir. Hər şey nifrət tökən izləyicilərin real versiyasıdır. Yəqin bu qadının telefonu yoxdur, ürəyini boşaltmağa xoşbəxt bir tablo tapa bilmir. Ona görə də qisasını bu günahsız Alman maşından alır. Ya, illa ki, siz enerjinizi bu negativlə çıxardırsa, sizə ünvan deyə bilərəm. Avtobusda qeyri-etik hərəkətlər edən bu kişiyə fikirlərinizi bildirə bilərsiniz. O görüntüləri göstərə bilmirəm, amma belə deyim, yanındakı xanıma əxlaqsız təkliflər edib. O bir söz var, bilib-bilmədən yazmayın. Bu adam haqqında bilib-bilmədən nə ürək istəyir yaza bilərsiniz? Çünki belə şəxslərin ücbatından xanımlarımız çöldə narahat gəzir. 5 dəqiqə yolu tək yeriyə bilmirlər. Adamların acdığı başımıza bəla olur. Neynəsək də bunlar insanlar da, çətənə deyil ki, yığıb hamısını yandırasan. Necə ki, o gün daşaltıda çətənə otlarını yığıb yandırıblar. Bəli, səhv eşitmədiniz. Daşaltıda çətənə otları aşkarlanıb. Özdən nə az, nə çox, 1 ton çəkidən söhbət gedir. Təqribən 2200 ədəd çətənə bitkisi. Televizorda gedən xəbərlərə fikir vermişsiniz, deyirlər ki, Kəlbəcərdə filan şey oldu, Şuşada filan şey oldu. Yavaş-yavaş qulağımız öyrəşməyə başlayır. Amma bu günləri bizə bəxş edənləri unutmağa bizim haqqımız yoxdur. Bu gün onların günüdür. Azərbaycan Silahlı Qüvvələrinin bayramıdır. 106 il bundan əvvəl qurulmuş, bu gün isə adından dünyaya söz etdirən Silahlı Qüvvələr. Bütün xalqımızı bir yerə cəmləyə bilən dəyərimiz. Bəzi adamlar 23 fevralı kişilər günü kimi qeyd eləyir. Əsl kişilər bayramı bugündür. Bugün ad günü olan kişilərin bəxti gətirməyib. Onlar çünki iki səbəblə bir hədiyyə alacaq. Təbii ki, zarafat edirəm. Silahlı Qüvvələr günü münasibəti ilə bütün hərbiçiləri təbrik edirəm. Ümumiyyətlə, Azərbaycan kişilərin hamısını təbrik edirəm. Ad günü olanları isə iki dəfə təbrik edirəm.